Yoldaşımdan çay istəyəndə 10 dəfə deyirəm. Sənə qurban olum. Bu mənim dilimdədir. Anam mənə öyrədib ki, kişi xoş danışar. Bu sözləri əməkdar artist Yusif Mustafayev Xəbər Ətər proqramında deyib. Müğənni xanımı ilə münasibətindən danışıb. Mustafayev bildirib ki, həmişə insanlarla danışanda qadanalım Azarın ürəyimə kəlmələrindən istifadə edir. Acı söz desəm tez inanılacaq, gərək hər zaman xoş danışasan. Qadanalım deməklə kiminsə qadasını almırsan. Əksinə işini xoş keçirirsən. Nə var idi, keçmişdə var idi. Keçmişi unutsa, gərək yaşamayaq. Cavanlara həyatı verib gedək. Ruhum cavandır, amma keçmişimi unutmuram.